Salamlar, vaxtınız xeyir olsun. Mən Adgözəl Lakşin, insan psixologiyası metodisti. Bugünkü mövzumuz ondan ibarət olacaq ki, artıq el qınağını bir kənara buraxmağın zamanıdır. Və etik çərçivə daxilində, yəni qeyri-etik. O kim deyir ki, sənə get, sən fahişə ol, pozğun ol, ya da tərbiyəsiz ol, ya da oğlansansa gel oğraş ol. Qeyri-etik az reallıqdır da. Kim sənə bunları səndən tələb edir? Etik çərçivə daxilində normal olaraq inkişaf etməyə bacarılmazsın. Bəziləri var ki, o qədər savadlıdır ki, hər hansı bir növ vloq çəkməyə çevrəsinin qınaq obyektinə görə etmir. Deyir ki, düşünür ki, bu gün bir vloq çəkiləcək, səhər kimsə gülə bilər, yaxud həmən kommentariyanın postuna qeyri-etik ifadə yaza bilər. Həmən sən demək lazım ki, pox yersən, qələt edirsən. Sən kimsən ki, xalqın uşağına durub orada nəsə paylaşır, durub mənfi fikir bildirmək. Sən də paylaş. Demək, bacarmırsan da. Demək, savadsızsan, yaxud hətta biraz dərinə gedib tupoysan, yaxud paxılsan, onu mənfi iradla inkişafının qarşısında durmağa. Hətta bəzi insanlar var, görsən nə qədər mundar, içi xislətlə, mənfi xislətlə dolmuş insansan ki, adi bir növ izləyir, ləzzət edir, xoşa gəlir ha. Amma onu mənfi cəhətlə büzdürüz, lazım mı deyir, başlarına dəysin. Nə bəyənmə, nə paylaşma kimi amillər olmur. Çünki sən ölərsən, axı onu bəyənsən. Yaxud paylaşsan. Bu da izləyici kütləsinə gəlsin. Ki, bəziləri var ki, həqiqətən o dərəcədə deyir, niyə çəkir ki? Çəkmək istəyirdim. Mən də məsələn, hər hansı bir növ vlogdan sən çəkirsənsə, deməli, səni nifrət edirəm. Sən xəstəsən. Niyə çəkirsən? Yəni, o paxıllıq, qısqanclıq nümunəsi anidən ortalığa çıxmasa, daxildən biruzə verib göstəriş xarakterindən ola bilir. Çalışın, bu tipli insanlar da varsa çevrənizdə, birmənalı şəkildə uzaq olun ondan. Sən rəddə olsan, ondan dostluq eləmirəm. Hətta cəhənnəm ola deyilir eləncəyəsən. Çünki o səni mənfiyə, o bir məsələ var, deyir, gülsə güllüyə, zibillisə zibilliyə səni sürükləyəcək. Uzaq olun. Uzaq olun ki, ən azından hər hansı bir planlarınız inkişaf edə bilsin. Seanslarımız əyani və onlayn şəkildə həyata keçirilir. Qoşulmaq istəyənlər şəxsi mesaj bölməsinə məlumat verə bilərlər.